Salam, sabahınız xeyir olsun. Kaniflərə ikinci məktub, üçüncü fəsil, 12-ci bəndə oxuyuram. Belə bir ümidə sahib olduğumuz üçün böyük cəsarətlə danışa bilirik. Bugün cəsarət haqda danışarıq biraz, amma maraqlıdır, orijinalı oxuyanda orada heç danışmaq sözü yoxdur. Yazılıb. Belə bir ümidə sahib olduğumuz üçün böyük cəsarətlə hərəkət edə bilirik. A. Və ümumiyyətlə bilirsiniz, fikir verdim ki, əhd-i cədiddə cəsarət sözü daha tez-tez istifadə olunur, nəinki əhd-i ətiqdə. Elə bir ki, bu söz doğrudan əsas da Paulun ağzından tez-tez çıxmağa başladı. Mən düşünürdüm bu haqda ki, o vaxt ki iş bitirildi, o vaxt ki İsa Məsih çarmıqda öldü, dirildi və sonra müqəddəs ruh endi yeryüzünə. Nəinki kilsə dövrü başladı, nəinki lütf dövrü başladı, amma eləcə də cəsarət dövrü başladı. Və bugün bizim doğrudan da böyük cəsarətimiz ola bilər. Ah, nə də? Nə deməkdir bu ruhani cəsarət? Biz doğrudan qorxmaya-qorxmaya qərar çıxarda bilirik. Bizə lazım deyil həddən artıq çox həyəcanlı olmaq. Bizə lazım deyil həddən artıq çox titrəmək, qorxmaq. Necə ki, növbətli bənddə yazılıb ki, siz Musa kimi deyilsiniz. Hansı ki örtürdü üzünü. Hə, əhd-i ətiqdə elə bil ki, bəzən görə bilirik ki, həddən artıq çox böyük həyəcan var. Amma bu dövr cəsarət dövrüdür. Və biz qərar çıxarda bilirik, qorxmaya qorxmaya. Misal üçün, əgər mən bugün düşmüşəm, günah eləmişəm, mən bilməliyəm ki, mənim cəsarətim, cəsarət üçün yer var. Mən bilməliyəm ki, Rəb mənim üçün cəsarət üçün yer verib ki, mən sadəcə götürüm, tez bərpa olum. Və heç fikirləşməyim bu haqda. Heç fikirləşməyim qurban haqda ki, qurban bəs eləyər və yaxud bəs eləməz, qəbul olunar və yaxud qəbul olunmaz. Qurban qəbul olub. Mən sadəcə bərpa oluram. Mən sadəcə bu qərarı çıxardıram. Və hər şeydə elə, bugün mən cəsarətlə duada Rəbbə yaxınlaşa bilirəm. Və bilirəm ki, mənim duam məhz Allahın taxtının yanına kimi çatır. Bugün mən cəsarətlə sözlə bölüşürəm. Bugün mən cəsarətlə hansısa xidmətə başlaya bilirəm. Mən sadəcə buna başlaya bilərəm. Və bu o demək deyil ki, bütün mənim başlanğıclarım axıra kimi və düz nöqtəyə vurur, misal üçün, hansısa xidməti başlayıramsa. Əslində, cəsarət eləcə də o deməkdir ki, mən qorxmadan bunu sınaya bilirəm. Sadəcə bunu başlayıram. Bu qərar ki, mən sadəcə bunu başlamaq istəyirəm, sadəcə bunu eləmək istəyirəm və eləyirəm. Bu cür azadlıq var bizdə. Bu cür belə geniş ərazimiz var. Biz qorxmuruq. Biz sadəcə eləyə bilərik. Və gəlin bugün bu haqda düşünək. Ruhani cəsarət haqda. Və bəlkə hansısa başlanğıclar var. Hansılar ki, elə ki, biz istəyirik onu başlayaq, amma düşünürük, həyəcanlıyıq buna görə. Bəlkə bu vaxtdır ki, biz onu sadəcə götürək və sınayaq. Sadəcə başlayaq. Hə, cəsarətlə.